Hazırda Azərbaycan kanallarına telekanal yox, telekanalizasiya deyirlər. Yəni bunlar sirkə baxdırmaqla məşğuldurlar. Bunlar xalqdan uzaq düşüb. Ancaq hakim rejimin təbliğatını aparan, yalanları yayan bir strukturlardır. Amma uzun illər Azərbaycanlılar bu kanallara baxmağa məcbur olub. Yəni ASTV-yə baxmağa sadəcə biz məhkum idik. Ona görə ki, peyk antenaları yox idi, internet yox idi, digər informasiya kanalları yox idi. Yəni insanlar zoran, xoşan da olsa bunları izləyirlər. Amma bu gün alternativlər çoxalır, peyk yayımlar çoxalır, xüsusən internet ASTV-nin auditoriyasının təbii olaraq azaldı. Amma indi sual yaranır. Sual belədir. Bir halda ki, Azərbaycan kanallarına baxan yoxdur, nəyə görə ölkə ictimaiyyəti, azərbaycanlılar, bizlər hökumətə qarşı mövqeyimizdə elə bir dəyişiklik edə bilməmişik? Yəni elə ASTV-yə inanan vaxtlarımızda, baxan vaxtlarımızda necə idisə, indi də elədir. Mənim bu suala cavabım təhlilin nəticəsində bundan ibarətdir ki, əslində ASTV-yə baxan olmasa da ASTV həyatdadır. ASTV yaşayır və əvvəlkindən daha güclü, daha qüvvətli formada. Necə? Çünki ASTV öz missiyasını köçürüb ayrı-ayrı insanların üzərinə, bizlərin üzərinə. Mən özümü heç kimdən fərqləndirmirəm. Mən Natiqi, sən Məmmədi, digər Bərini, Əlini ASTV belə deyək, özünə oxşadıb. Bunu da nədən görürük biz? Elə Facebook fəaliyyətimizdən. ASTV nə idi? ASTV Azərbaycanın dərdlərini göstərməz, ancaq şən həyat mənzərələrini göstərən, müsbət pozitiv süni şeyləri göstərər, insanların dərdlərini eşitməzdən, görməzdən gələn bir çərçivə idi. Biz nə edirik indi? Biz azərbaycanlılar. Yenə ASTV-nin işini göstəririk öz Facebookumuzda, fəaliyyətimizdə, Instagramımızda. Gəlin istənilən bizim dostluğumuzda olan insanların bu korobkasının çərçivəsini, Facebook profilini və digər istifadə elədiyi təbliğat və təqdimat platformasını baxaq görək orada nə göstərilir. Nə paylaşırıq biz? Ancaq sevincli anlar, nə bilim, o toy sənin, bu restoran mənim, bu piknik sənin, bu kabab mənim, o Stolichnaya salat o birisinin, burada bu dostumla görüşdüm, sevindim. Mən başa düşürəm ki, sevinc paylaşanda artır, belə pozitiv olmaq lazımdır, nə bilim, belə kobud ifadə ilə desək, bayağı kimi bu profildən ulamağın da yeri yoxdur. Amma həyat necədir? Onu təqdim eləmək daha dəqiqdir. Bu gün Azərbaycan qan ağlayırsa, hər birimiz, hətta bu profilindən şən nəğmələr paylaşan insanlar da evində, eşiyində, küçəsində, məktəbində, səhiyyəsində problemlərlə rastlaşırsa və onları dilə gətirmirsə, onlar barədə fəğan qaldırmırsa, onlar barəsində haqqın, hüququn tələb eləmirsə və onun əvəzində gül, çiçək, nəğmələr, şən həyat mənzərələri paylaşırsa, artıq ASTV-yə nəyə ehtiyac var? O insan özü də dərk eləmədən çevrilib olub ASTV. Yəni ASTV missiyasını transformasiya edib insanlara. ASTV böyük bir kütlə formalaşdıra bildiyi, o kütlədən söhbət gedir ki, o ASTV-nin funksiyasını, onun məqsədin, məramın həyata keçirilir. Beləliklə ASTV-yə artıq baxmağın və ya baxmamağın heç bir anlamı qalmayıb. Bir halda ki, biz özümüz ASTV-ni tənqid edə-edə ASTV-yə dönmüşük, ASTV-nin siyasətini həyata keçirdirib, yəni insanlarımızın dərdlərin, qəmin, qüssəsin, problemlərin, haqsızlığın yox, lirik ricətlərə müraciət edəcəyik, gözəl həyat lövhələrin tərənnümüdür, paylaşacaqsa elə biz ASTV-yik və belə olan halda ASTV-yə və digər hökumət ruporlarına da ehtiyac qalmır. Mən bunu çox ciddi problem bilirəm. Çox ciddi problem bilirəm. Özümüzə tənqidi baxmalıyıq. Özümüzü ciddi analiz eləməliyik.
və bu vəziyyətdən özümüzü xilas etməliyik. Asteviyə dönməkdən özümüzü xilas etməliyik, reallığa dönməliyik, saxta duyğularla, saxta hisslərlə nə özümüzü, nə ətrafımızı aldatmamalıyıq. Həqiqət çox aydındır, çox çılpaqdır. Özümüzü yuxuluğa vurmasaq, reallıqdan qaçmasaq, onu görmək də çox asandır, ifadə eləmək də ondan çox asandır. Çox sağ olun, əziz dostlar. Biraz uzun danışdım, bəlkə də xoşa gəlməz ifadələr işlətdim. Amma məncə, hələ ki, mən bu öz analizmə, öz təhlilmə inanıram və məni izləyən dostlardan bu mövzu ilə bağlı bu yayımın aşağısında şərh yazmalarında xahiş edirəm.